Elm və praktikanın özündə birləşdirən Psixologiya Elmi Tədqiqat İnstitutu böyüklər və uşaqlar üçün psixoloji diagnostika, psixoloji yardım xidmətlərini yerinə yetirir. Depressiya, özünə inam əskikliyi, sosial fobiya, panik atak, qidalanma, davranış və şəxsiyyət pozuntuları, ailə daxili münasibətlərdə çətinliklər, uşaq və yeniyetmələrdə rast gəlinən psixoloji problemlər, zərərli asılıqların aradan qaldırılması və institutumuzda dərman qəbul etmədən müayinə və müalicə imkanı yaradan neurofeedback və ən son texnoloji aparatlardan istifadə olunur. Psixologiya Elmi Tədqiqat İnstitutu sizin hüzurunuz bizim uğurumuzdur. Gələnə qədər mən istəyirəm Elnur müəllimə bir sual ünvanlayım. Çünki biz dəfələrlə burada neurofeedback aparatını üstünlüklərini gördük. Hətta bir xanım, vallah Lalə xanım yaxşıyam dedi, bir seans, elə buradaca. Mən çaşdım qaldım. İlk seans mı dedi, bəli, mən rahatam. Daha sonra rayona getdiyi üçün davam etdirə bilmədik, amma Turanın davam edəcək 10 seans sizə gəlişi, sonra biz nəticəni görəcəyik. Qəbulunu da deyəcəksə, İnşallah. Elnur müəllim, bizə o digər sonra aparat var idi, biz gördük ələ taxılır, dediniz ki, insult keçirənlər və s. Bizə elm və praktikanı birləşdirən Psixologiya Elmi Tədqiqat İnstitutu ki, həmişə deyirəm ki, gedən hüzurla qayıdacaq, başqa yolu yoxdur. Nə kimi yeniliklər təqdim edir, insanlar bir bilsinlər. Ümumiyyətlə, İnstitutun nəzdində beyin və davranış tədqiqatlar laboratoriyası var ki, bizdə orada cihazlar var, QEG var, neurofeedback var, TDGS var, diqqətin ölçülməsi cihazı var, virtual reality var, indi digər cihazlar da gələndən sonra deyəcək. Bu cihazlar həm diagnostik xarakteri daşıyır, yəni o cihazlar var ki, QEG ilə diagnostika edirik və bir də korreksiya edici, hansı ki, müalicə, terapiya aparılan cihazlar var. Bugün elm inkişaf edir, bugün texnologiya inkişaf edir və psixologiyada texnologiyaya inteqrasiya olunur. Bugün dediyimiz depresiya, bugün dediyimiz agresiya, bugün dediyimiz panik atak, həyəcan təşviş, obsesiv kompulsiv pozuntu, bunların həm diagnostikası, həm də korreksiyası həmin cihazlardan aparıla bilir. Şübhəsiz burada psixolog dəstəyi də aparılır. Yəni, bugün Psixologiya Elmi Tədqiqat İnstitutunda həm diagnostik işlər, yəni burada testlərlə də tətbiq olunur, proyektiv metodlarda tətbiq olunur, həm də korreksiya işi aparılır, seanslar aparılır cihazlarla və psixologlarla və eyni zamanda bu həftənin 6-cı günü, 22 oktyabrda Azərbaycan görkəmli psixologu mərhum Əbdüləlzadənin 90 illiyi ilə bağlı bizim konferansımız olacaq və o konferans materialları da çap olunacaq. Bugün Psixologiya Elmi Tədqiqat İnstitutunda həm rehabilitasiya mərkəzi fəaliyyət göstərir, həm elmi tədqiqatlar aparılır, həm kitab çap olunur, həm konferanslar keçirilir. Uşaq psixologiyası ilə bağlı ixtisas artırma kurslarımız artıq start verib və bunu biz Türkiyənin Yıldız Texnik Universiteti üzərindən həyata keçiririk və orada proqram 162 saatdir. Yəni, geniş profildə fəaliyyət göstəririk. Bugünkü prosesə də biz baxsaq, dünən də ümumiyyətlə təsir dairəsi sosial bir proqramdır. Və burada baş verən problemlərin böyük bir qismi də psixoloji faktorlara dayanır. Bugün biz ailə faciəsindən danışırıq. Bu ailə faciəsi ki, tərəflər arasında münasibət zaman keçdikcə pozulub və bugün biz faciənin şahidi oluruq. Bəzən bu problemlər uşaqlıqda özünü biruzə verir, biganə qalırıq. Bəzən böyüklərdə bu problemlər, deyək ki, depresiyadır. Biz buna sıradan bir problem kimi baxırıq da. Ancaq o depresiya dərinləşib də ailədəki münasibəti poza bilər, iş münasibətini poza bilər, insanın həyat keyfiyyətini poza bilər. Dünənə qədər deyirdilər ki, sağlamsan fiziki cəhətdən, bu kifayətdir. Ancaq bugün psixoloji sağlamlıq fiziki sağlamlıqdan öndədir və hər bir vətəndaş fərdi şəkildə özünün psixoloji sağlamlığının qeydinə qalmalıdır. Özü, ailə və uşaqlarının sağlamlığının qeydinə qalmalıdır.